Oktyabrın 31-də Şahbuz rayonunda icbari tibbi sığortanın tətbiqi ilə bağlı tədbir keçirilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov tədbirdə iştirak edib. Naxçıvan Muxtar Respublikasının Səhiyyə Naziri Niyazi Novruzov çıxış edərək, yaradılan şəraitə görə səhiyyə işçiləri adından Ali Məclisin sədrinə minnətdarlıq edib. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin direktoru Samiq Sadıxov Şahbuz rayonunda icbari tibbi sığortanın tətbiqi məqsədi ilə görülən işləri diqqətə çatdırıb. Tibb bacısı Tərlan Kazımova yaradılan şəraitdən istifadə edərək əhaliyə hərtərəfli səhiyyə xidməti göstərəcəklərinə söz verib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov Şahbuz rayonunda icbari tibbi sığortanın tətbiqi münasibəti ilə rayon əhalisini və tədbir iştirakçılarını təbrik edib. İcbari tibbi sığortanın tətbiqi ilə Şahbuz rayon mərkəzi xəstəxanasının həkim və tibb işçilərinin əmək haqqları 50% artırılacaqdır. Yeni tibbi avadanlıqların alınması və əmək haqqlarının artırılması kollektiv qarşısında bir vəzifə qoyur. O da sakinlərə keyfiyyətli səhiyyə xidməti göstərməkdən ibarətdir deyən Ali Məclisin sədri kollektivə fəaliyyətlərində uğurlar arzulayıb, icbari tibbi sığortanın tətbiqi sahəsində görülən işlərlə maraqlanıb. Məlumat verilib ki, icbari tibbi sığortanın tətbiqi məqsədi ilə Şahbuz rayon mərkəzi xəstəxanasında yenidən qurma işləri aparılıb, xəstəxananın təcili tibbi yardım, laboratoriya və doğum şöbəsi yenidən təşkil edilib, ilkin səhiyyə xidməti müasir tələblərə uyğunlaşdırılaraq qəbul həkiminin fəaliyyəti təmin olunub. Poliklinika şöbəsində burun, qulaq, boğaz, oftalmoloji və stomatoloji kabinələrdə, təcili və təxirə salınmaz tibbi yardım şöbəsində, laboratoriyada, ginekoloji və doğuş bölməsində 52 adda yeni tibbi avadanlıq və ləvazimatlar quraşdırılıb, palatalar mərkəzi oksigen sistemi ilə təmin edilib. Xəstəxanada sürətli internet şəbəkəsi yaradılıb, 43 kompüter alınıb, mərkəzi server vasitəsilə səhiyyə informasiya idarəetmə sistemi yaradılıb və icbari tibbi sığortanın tətbiqində iştirak edən digər tibb müəssisələri ilə qarşılıqlı əlaqə təmin olunub. Hazırda xəstələrin qeydiyyatı Səhiyyə informasiya idarəetmə sistemi vasitəsilə həyata keçirilir. Agentliyin Şahbuz rayon mərkəzi xəstəxanası üzrə nəqliyyat məntəqəsi və elektron məlumat bazası da yaradılıb.